Şükürlər olsun ölüm itim yoxdur. Ancaq ola bilərdi. Biz nə etməliyik? Biz nə də problemlərə yol veririk? Biz nə də səhvə yol veririk? Baxın, mən izləyirəm, indi gələrkən, işə gələrkən. Əhmədlidən Elmlərə qədər ərazidə mən baxıram yol boyu ki. Süpürgəçi xalalardır, dayılardır, yolun qırağında işləyirlər. Bir də polislərimiz özlərinə aid olmayan işlərdə belə vətəndaşın yanındadılar, kömək edirlər. Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarını da təbii ki qeyd eləməliyik. Bax, bu qurumlar niyə bu problemi həll etmək niyyətində görünmür? Problemin kökü nədir? Bəlkə çox problemlər bu qurumlardan asılı deyil, biz bilmirik. Əslində problemlər çoxdur. Biz həmişə təəssüf ki, nəticəni müzakirə edirik. 6 ay bundan qabaq yağış yağdı, tuneldə insanlar qaldı, faciələr oldu. Biz bir neçə gün bunu müzakirə elədik, ondan sonra da yenidən gündəm dəyişdi sürətlə, başqa nəticələr haqqında danışmağa başladı. Bugün də eyni qaydada, mən əminəm ki, bir neçə gündən sonra bu da yaddan çıxardacaq. Çünki nəticələri müzakirə etdikcə səbəblərin aradan qaldırılması yolları haqqında danışılır, düşünülmür. Səbəblər həddindən artıq çoxdur. Bir altyapı problemləri var, infrastruktur problemləri var və idarəetmə problemləri var. Belə hadisələr olanda həmişə insanların yadına kim düşür? Bakı Şəhər İcra Hakimiyyəti. Bakı Şəhər İcra Hakimiyyəti, onun rəhbəri, təbii ki, onun məsuliyyəti də var, bəzi məsələlərdə problemlərin həllində gecikmələr də var. Amma gəlin açıq danışaq da, Bakı şəhərinin idarəetməsi həddindən artıq qarmaqarışıq. Hətta mən bugün elə qabağıma çıxdı sosial şəbəkələrdə, 6 ay bundan qabaq Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizovun müsahibəsi oldu. O müsahibəsinə bir daha baxdım. O müsahibədə Azərsunun, digər dövlət və hökumət qurumlarının adını çəkir. Düzdür, tənqid eləmir onları. Amma adını çəkir ki, filan təşkilatla danışdım, filan işi görəcəklər, filan təşkilatla danışdım, başqa bir işi görəcəklər. Bu, dolayısıyla ondan xəbər verir ki, Bakı şəhərinin idarəetməsi bir mərkəzdən deyil. Biz uzun illərdir nəyin davasını aparırıq, nəyi müzakirə edirik, nəyi gündəmə gətirməyə çalışırıq ki, Bakı şəhərinin Böyük Şəhər Bələdiyyəsi yaradılsın. Mer seçkiləri keçirilsin və Böyük Şəhər Bələdiyyəsi ciddi səlahiyyətləri olan quruma çevrilsin. Bizdə indi səlahiyyət və məsuliyyət problemi yaşanılır da. Yəni, səlahiyyəti olanların məsuliyyəti yoxdur, məsuliyyətdə önə çıxanların isə səlahiyyəti yoxdur. Yəni, Bakı Şəhər İcra Hakimiyyəti bəyən bütün Bakı infrastrukturuna, şəhər infrastrukturuna tam nəzarət edə bilirmi? Yox. Su, kanalizasiya sistemi onun əlində deyil. Yol qovşaqları onun əlində deyil. Yol çəkilməsi onun əlində deyil. Yəni, onlarla orqanlar var, dövlət orqanları vardı. 14 səhv eləmirəmsə sayı dövlət və hökumət orqanları var ki, şəhər təsərrüfatı ilə birbaşa məşğuldur. Bax, belə pərakəndəlik olanda, təbii ki, bir mərkəzdən idarə olunmayanda, məsuliyyətin bir-birinin üzərinə atılmasını görürük. İndi Azərsunu danışdırsanız, deyəcəklər ki, günah yol infrastrukturunu çəkənlərdədir, yol infrastrukturunu ilə məşğul olan idarələrin rəhbərlərini danışdırsanız, deyəcək ki, Azərsu boruları düz çəkməyib, kanalizasiya sistemi yoxdur. Onlar da yükü atacaqlar Bakı şəhərinin ümumi planlaşdırılması məsələsinə, binaların yükləndirilməsi və kanalizasiya və su sisteminin, əsasən də kanalizasiya sisteminin həddindən artıq çox yüklənməsinə. Yəni, bu bir daha onu göstərir ki, Bakını vahid təsərrüfata çevirmədən, bir mərkəzdən idarə olunan şəhərə çevirmədən dünyanın bütün ölkələrində, əksər ölkələrində, bütün deməyim, əksər ölkələrində olduğu kimi bir şəhər təsərrüfatının idarəetmə sistemi qurulmadan və bu seçkili orqana çevrilmədən biz təəssüf ki, hər dəfə nəticələrdən danışacağıq. Misal üçün, siz dediyiniz kimi təsəvvürləsək də sistemi, quruluşu, onda bu kimi problemlərin həllində onlar necə aktiv rol alacaqdır? Yəni, bu fərqi bizə izah Ən azından bir vahid mərkəzdən idarə olunanda, indi Bakı Şəhər İcra Hakimiyyəti ən azından Azərsuya, məsələn deyirəm də indi, Azərsu sadəcə indi kanalizasiya sistemi önə çıxdı deyin adını çəkirəm. Zəng edib xahiş eləyə bilər də ən azından ki, bax, filan yerdə problem var, xahiş edirəm, gəlin o problemi həll edək. Amma buna göstəriş verə bilərmi? Yox. Azərsu və yaxud da su təsərrüfatı indi adı da dəyişdirilib, mərkəzləşdirilmiş idarə ayrıca bir qurumdur, dövlət qurumudur, ayrıca rəhbərliyi var, ayrıca məsuliyyət və səlahiyyət bölgüsü var. O Bakı Şəhər İcra Hakimiyyətinin tapşırığını niyə yerinə yetirsin ki?
Yəni əgər mərkəzləşdirilmiş bir qaydada olsaydı və MERS institutu yaradılsaydı, Bakı şəhərinin hökuməti formalaşsaydı, o zaman vahid mərkəzdən idarə olunanda biz bilərdik ki, səlahiyyət kimdədir? Səlahiyyət kimdədirsə, onun məsuliyyəti də onun üzərindədir. İndi orqanlar, dövlət qurumları çox rahatlıqla bir-birlərinin üzərinə atırlar da məsuliyyəti. Çox rahatlıqla. Amma o zaman bu mümkün olmayacaq. Bu birinci fərq. İkinci fərq, biz seçkili orqan olduğuna görə məsuliyyət də daşıyacaq da vətəndaş qarşısında. Vətəndaş tuneldə qalanda, su gölməçələrin içində gəzəndə, gələn dəfə ona səs verərmi? Səs verməz. Deməli, məcbur olacaq ki, elə bir infrastruktur qursun ki, gələn dəfə də səs almaq və yaxud da səs istəmək təşəbbüsü olsun onda, elə bir istəyi olsun və vətəndaş da gedib məmnuniyyətlə səs versin. Yəni, dünya belə boş-boşuna gəlmədi axı bu MER institutuna, şəhər təsərrüfatı institutuna. Bir çox sistemlər sınaqdan çıxarıldı və məlum oldu ki, ən optimalı budur. Şəhər mərkəzi, daha doğrusu şəhər mərkəzləşdirilmiş təsərrüfata çevrilir. Şəhərdə nə baş verirsə, seçilmiş orqan və seçilmiş şəhər bələdiyyəsi və orqanları buna cavabdehlik daşıyır. İndi biz cavabdeh tapa bilmirik. Məsələn, çox insanlar Fövqəladə Hallar Nazirliyini də bəzən tənqid edirlər ki, hardadılar. Onların işi bu deyil axı. Onların işi o doğrudan da hansısa bir idarə olunmaz proseslərin altından qalxmaqdır. Və yaxud da siz polisləri qeyd elədiniz. Doğrudan mən də səhər saatlarından yoldaydım. Yolu kəsirlər, açırlar, yolda qalan maşınlara kömək eləyirlər, itələyirlər. Hansısa bir özlərinə də xas olmayan, daha doğrusu səlahiyyətlərinə aid olmayan işlərlə məşğullar. Amma problem ondadır ki, bu işlərin bir mərkəzdən idarə olunması zamanı hər kəs öz işini də biləcək. Bax, Bakı şəhərində kanalizasiya sistemi bərbad vəziyyət. Bərbad. Və bunu gəlin indi çıxardaq müzakirəyə. Nəticəsini bilirik. Nəticə odur ki, bərbad. Yaxşı, səbəbləri nədir? Səbəblərindən danışanda Bakı şəhər icra hakimiyyəti deyəcək ki, rayon icra hakimiyyətləri qanunsuz sərəncamlar veriblər tikintilərlə bağlı. Gedəcəksən rayon icra hakimiyyətlərinin üstünə, onlar deyəcəklər ki, biz binaya sərəncam vermişik, amma demişdik ki, kanalizasiya sistemi qurulsun, Azərsu öz səlahiyyətindən kənarda işlər görüb, kimdənsə 5 manat alıb, 10 manat alıb, kanalizasiya xətlərini bir-birinə calayıb və ayrıca paralel kanalizasiya xətləri çəkməyib. Gedəcək Azərsu'nun üstünə deyəcək ki, bizə nə var, bizdə texniki əsasnaməni verdilər ki, buradan çəkək, biz də oradan çəkdik. Yəni, burada bax, görürsünüz nə qədər qarışıqlıqlar var. Nəqliyyat sistemi elə. Bakı şəhərinin nəqliyyat sistemi, metropoliten ayrı idarə olunur. Bakubas ayrı idarə olunur. Özəl sektor ayrıca idarə olunur, özəl sektorun nümayəndələri. Yəni, bu nəqliyyat sistemi bir mərkəzdən deyil. Təsərrüfat sistemi bir mərkəzdə idarə olunmursa və seçkili orqanları yoxdursa, bu nəticəni biz həmişə görəcəyik də. Bakı şəhərinin artıq yüklənməsini artıq heç kəs inkar eləmir axı. Dövlət məmurlarıdır, deputatlar, kim olur olsun, hamı bundan danışır ki, Bakı şəhəri aşırı yüklənib. Yaxşı, Bakı şəhəri aşırı yüklənibsə, bu yükün azaldılması ilə bağlı niyə tədbirlər görülmür bugünə qədər? Niyə görülmür də? Bakı da oradan da 2 milyonluq əhalisi olan şəhər olmalıydı baş plana görə. Sovet vaxtı 86-cı ildə təsdiq olunmuş baş planda 2000-ci ildə biz 2 milyon olmalıydı Bakı şəhəri. İndi 2025-ci ildir 4 milyon yarım əhalinin az qala yarısı Böyük Bakını götürsə. Çünki artıq Sumqayıt da ayrıca bir şəhər deyil. Sumqayıtla Bakı birləşib. Arada heç yer də qalmayıb da. Qəsəbələr, tikililər, hamısı bir-birinə birləşib bir böyük megapolisə çevrilib Bakı və Sumqayıt, Abşeron yarımadası. 4 milyon yarım insan yaşayır burada. Bunun üçün ayrıca kanalizasiya sistemi lazım idi mi? Təbii ki, lazım idi. Çəkildi mi? Yox. Mən xatırlayıram, 2007-2008-ci illərdə Dünya Bankı, Beynəlxalq Valyuta Fondu Azərbaycanla bu arada danışıqlar aparırdı ki, paralel kanalizasiya və yağış sularının axıdılma sistemlərinə quraşdırmaq lazımdır, əlavələr çəkilməlidir, Bakı şəhərinin yükü artır. Niyə olunmadı bəs o? Hətta mən sizə başqa bir şey də deyim. Sovet vaxtı, Sovetin heç kim tərifləmir və heç vaxt da tərifləməz. Mənim belə o sistemdən acığım gəldiyini hamı bilir, necə deyərlər. Amma paralel kanalizasiya xətləri var idi. Bir normal bildiyimiz kanalizasiya xətti idi. Bir də yağış sularının axıdılması üçün ayrıca bir xət mövcud idi. Və o yağış sularının axıdılması xətlərini hətta yol kənarında biz görürdük ki, bu dəmirdən barmaqçıqlıqlar da var idi ki, sular oradan axır və nəticə itibarilə şəhərin müxtəlif yerlərində su basmalarının qarşısı alınır. Amma nə baş verdi? Bakıda tikinti bumu yaşanarkən
2090'ların sonu, 2000-ci illərin əvvəllərindən bu prosesə start verildi. Hər yerdə binalar tikildi. O binalar üçün ayrıca xətlər çəkilməkdənsə, onlar yaxınlıqdakı kanalizasiya xətlərini sadəcə birləşdirdilər. Daha betəri oldu ki, haradakı bina tikintisi zamanı yağış suları üçün nəzərdə tutulmuş xətlərin üzərinə düşürdüsə tikintinin təməli, onu kəsirdilər, birləşdirirdilər kanalizasiya xəttinə və həmin yerdə binaların tikintisinə davam edirdilər. Və nəticə itibarilə kanalizasiya sistemi həddindən artıq yükləndi, həm əhali çoxdur, həm binalar qoşuldu, həm də yağış suları üçün nəzərdə tutulan xətlər də kanalizasiya xətlərinə birləşdirildi. Və bunun nəticəsində biz hər dəfə görürük də, indi açığın deyək də, külək bəli, güclü külək idi gecə saatlarında olub, Bakıda tez-tez olur. Amma yağış o qədər də fantastik, çox yağan bir yağış Hətta bir deyil. haşiyə çıxım, Natiq bəy, siz danışdıqca, siz inanın səmimiyyətimə, küləyin səsindən mən sizə çox çətinliklə dinləyə bilirəm, indi. Bəli, bəli. Yəni, bilirəm ki, Bakı küləklər şəhəridir, həmişə olub. Və küləyin yaratdığı fəsadları görürük, dünyanın hər yerində də var. Ağac da asır, aşır, damlar da ziyan görür, binalara ziyan dəyir. Amma yağış suyu Bakı şəhərində çox yağış yağmır axı. Yaxşı, Allah uzaq eləsin, biz belə deyək də, tropik zonada yaşasaydıq nə olacaqdı? Musson yağışlarının yağdığı bölgələrdə yaşasaydıq nə olacaqdı coğrafi olaraq? Yəni, bu yağış idarə oluna biləcək yağışdır. Aşırı yağış deyil, leysan xarakterli deyil. Amma hər dəfədə biraz yağış artıq yağanda, bir neçə saat artıq yağanda, Bakı şəhərinin təsərrüfatı iflic vəziyyətə düşürsə, bunu təməldən çözmək lazımdır. Amma çox təəssüf ki, bu təməldən çözməsi üçün də artıq biraz gec qaldı.